Özbəkistanın təşəbbüsü ilə 1997-ci ildən hər iki ildən bir qədim və zəngin tarixə malik Səmərqənd şəhərində keçirilən Beynəlxalq Şərq Tərənələri Musiqi Festivalı tədricən məşhurlaşaraq regionda və dünyada böyük musiqi bayramına çevrilib. Əvvəllər festivalda 20 ölkə iştirak edirdisə, artıq bu mötəbər musiqi yarışmasına dünyanın 4 qitəsindən 80-dən çox ölkənin çoxsaylı musiqiçiləri qatılır. Səmərqənd şəhərinin Mərkəzi Gənclər Sarayında bu mötəbər musiqi yarışmasının azərbaycanlı qaliblərinin qala konserti təqdim edilib. Tədbir Özbəkistandakı Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzinin layihəsi ilə keçirilən Azərbaycan musiqisi və muğamı günləri çərçivəsində reallaşdırılıb. Konsert proqramında 1997-ci il Şərq Tərənələri Musiqi Festivalının Qran-Pri mükafatçısı Azərbaycanın xalq artisti Simarə İmanova, festivalın 2003-cü il qalibi xalq artisti Zabit Nəbizadə, 2017-ci ildə Qran-Pri mükafatçısı əməkdar artist Tarzən Sahib Paşazadə və 2019-cu il üzrə qalib gənc muğam ifaçısı Pərviz Qasımov çıxış ediblər. Azərbaycan xalq mahnıları, milli muğamlarımızı ifa edən musiqiçilər, görkəmli Azərbaycan şairləri, İmadəddin Nəsimi, Məhəmməd Füzulinin qəzəllərindən muğam parçaları, habelə onlara Şərq Tərənələri Musiqi Festivalında qələbə gətirmiş əsərləri ifa ediblər. Bugün artıq 16-17 il keçib üstündən həmin festivalın qaliblərini bu günləri Səmərqənddə və Daşkənddə onlara həsr olunmuş tədbir təşkil ediblər, konsert təşkil ediblər. Mən də cavanlarla bir yerdə o konsertdə, o tədbirdə iştirak edirəm. Bu konserti təşkil edənlərə mən öz təşəkkürümü bildirirəm. Mana bugün biz bu gözəl quyquşuqlarının guvahı olub durubmuş. Biz Azərbaycandan gələn xalq artistlərinin gözəl mahnı ifalarının şahidi olduq. Onlar bizim üçün gözəl kompozisiyalar təqdim etdilər. Bizim özbək xalqı bu mahnıları çox sevir. İstəyirik ki, bu mahnılar həmişə səslənsin və Azərbaycandan bu artistlər tez-tez gəlsinlər. Çünki bizim xalqların dostluğunun tarixi qədim zamanlardan mövcuddur. Xalqı azal-azaldan cüda ham dost olub gelişkən. Konsert proqramında azərbaycanlı musiqiçilərlə yanaşı Özbəkistandan olan ifaçılar da çıxış ediblər. Bugün Samarqand şəhərində Şərq Tərənələri Festivalinin mütləq qalibləri. Bugün Səmərqənd şəhərində Azərbaycan xalq artistləri, Şərq Tərənələri Festivalının qalibləri Zabit Nəbizadə, Simarə İmanova, Sahib Paşazadə, Pərviz Qasımov və başqaları çıxış edirlər. Biz bu Azərbaycan incəsənət ustalarını salamlayırıq. Yaşasın Azərbaycan-Özbəkistan xalqlarının dostluğu. Özbekistan, Azərbaycan, yaşasın millətlərimiz. Şərq Tərənələri Festivalının 2019-cu il üzrə qalibi, gənc muğam ifaçısı Pərviz Qasımov və Özbəkistanın əməkdar artisti Bakıdakı muğam müsabiqəsinin qalibi Yulduz Turdiyevanın birgə ifa etdikləri Qarabağ mahnısı alqışlarla qarşılanıb.